Biz geçen cələsə türkü dilinin əsli xasiyyətlərin və özəlliklərin danışdıq. Gördük ki, türkü dili bir iltisaqı dildir və əklər, səslər necə ənva bölünür və bu cələsə istəyirik əlifba moridində danışaq, xət moridində. Bu ki, dil və xət ayrı məqulədirlər, bunu biz bilirik. Bilirik ki, bir dili müxtəlif xətlərlə yazmaq olur. Necə ki, Farsını indi biri eləyə bilər. Farsı ərəb əlifbanı yazsın. Yox, latin ilə yazsın. Türkü də ocudur. Türkünü də ərəb əlifbanı yazmaq olar. Latin ilə yazmaq olar. Rusi ilə yazmaq olar. Və yazıbla da neçə illər bu işləri görüblər. Vəli o şey ki, indi rayicdir. Bir ərəb əlifbadır. Fars ərəb əlifba. Ki, biraz da onda dəyişiklik olubdur. Təğyirat veriblər. Olub bu şey ki, indi biz istəyirik üstündə danışıq. Biraz da Latin əlifba ki, indi Cumhuriyyə Azərbaycanda istifadə olunur. Çox yaxın döşəyə ki, Türkiyədə istifadə olunur. Və bunu bilirik ki, məsələn, Azərbaycanın özündə, Cumhuriyyə Azərbaycanda bir müddət xob, bizətə ilə ərəbi yazıblar, sonra Rusi, Sirlik əlifbadan istifadə ediblər. Bir müddət ki, Latin istifadə ediblər, dubara qeydiblər Rusiya, dubara gəliblər Latinin üstünə və bu şey ki, indi biz görürük bu halətdə. Səssiz hərfləri ki, biz türküdə varımızdır, əgər istəsək, ərəbi və fars ərəbi əlifbanın və latin əlifbanın görsədək bulardılar. Bu səslər varımızdır. B, C, Ç, D, F, G. Bir dənə bir yumuşaq G, bunun üstündə danışacaq. Oxununda bir Y oxunar, Y. Bəli, yazılması fərqlidir, deyəcəm nəyə. G, H, X, J, K, Q. L, M, N, P, R, S, Ş, T, V, Y və Z. Bizim bulağın içində bir ikisi var ki, kollən Türkiyədə yoxdur. Ya da əqəl bu cür ki, biz tanıyırıq da, X ki kollən yoxlardır. Hər nə mənə var, X eləyiblər. Yəni, bunu papla bilir. Q da kollən yoxdur. Bunu eləyiblər nə mənə? Q eləyiblər. Bunu da. Bunlar pəs yan-yana gələk olu edilər ki, biraz uzaq düşüblər. Bu da olub K. Bu da kollən yoxdur. Məsələn, işte, latində bunu görsətməkə bizim bir əlamətimiz yoxdur. Hətta Azərbaycanda da bunu bir cəhətdən baxanda iştibah yazılır. Bunu götürülə Y yazılır, ya G yazılır ki, düzdür. Və bir də bu var. G. Ki, bu Türkiyədə kollən oxunmur. Məsələn, ya. Quzu tələffüz edirlər. Yağı deyirlər ya. Ya yağmur, yağmurdur dər vaq. Bu da oxunmur, bu da fərqlidir. Bu dörd dənə ki, bu da əlamət vurdum. Q, G, X. Bunları görsünüz, bizə xəşin səsdirlər. Bunları həsf eləyiblər, dillərin bir açıdan yumuşaq eləyiblər. Bu da ki, kollən yoxdur. İlə yığla bunu dəyişiblər. Bəzi ilə ilə Azərbaycan onlara baxıb, bu da dəyişib, tulb gedib. Vəli bu düzdür. Bu, indi misal da vururam ki, deyəm, niyə düzdür? Bəzi buyurun, sizin bir dənə kələməz var, ürək. Və bu ürək ki, bir dənə də im izafə elədək buna. Onlar ürəyim. Ürəkim ki, demərik. Bu ürəgim. Ürəgim. Bu cür olur. Dər həqiqət. Bunu ta bizə yumuşaq olur. Bir dənə bir dairə ilə, bir sukun əlaməti ilə bunu göstərdirik. Ürəyim gərək bunu yazmayaq. Yığla yazaq. Elə bu cür gərək yazaq. Bu hərfinə amma oxuyanda yi oxuyaq. Niyə? Kökü bəlli olsun ki, bu hardan gəlib. Nədir bu? Ya bəzi kəlmələr var. Məsələn, dəyil. Biz deyirik dəyil, vələ dəgildir o. Ya məsələn, 20. Bu 20-dir. Hətta indi bu dəqiqə geçsəz Ərdəbilə, Ərdəbilin şumalında olan şəhərlər, məsələn, Muğan, Farsabad, bunlara geçsəz, orada da mən eşitmişəm 20 deyənlər var. O gedir. Bunu ta görürük ki, Azərbaycan yazışında bunu götürüb eplə yiyir. Düzdür. Bu var. Bu hərfə lazımdır. Ehtiyacımız var. Bu şəkildə göstəririk. Bəzidən bu dairəni qoyur, bəzidən qoymaz. Ki, biraz şahat çətini deyə qoyanda bir rükcə onca yiyir oxuyaq. Kollən ağır gələr. Məsələn, ürəgim demək bir yətdənə bir çətin olur. Umumən çətin olur. Amma düzü də xob odur ki, gəh yazılır, gəh yazılır, gəh yiyir yazılmıyor. Bu da o fərqi ki, vardı. Ərəbi əlifbanın, fars ərəb əlifbanın və latin əlifbanın.
Bu çağda deyim, niye Fars ərəbi? Çünkü mesela çı yoxdur ki bizim ərəbidə. Ya dü yoxdur ki. Bunlar da Farsadan götürüblər. Və görürsünüz, necə çı, cığınan çığın yaxınlığı var. Bu cığınan çığın da yaxınlığı var. Bunlar ucuz olur. Ya mesela elə şığınan sı, necə ucu yaxındır. Bunlar dedi ucuzsı. Rahat ediblər işi. Çox-çox rahat ediblər. Bu oldu bizim səssiz ya samit hərflərimiz. Əgər səsli hərflərdə götürüb izafə eləsək buna, bu olar bizim türk əlifba. Ki 32 dənə hərfi var, əlbəttə bunları götürüb bir yerə yazsaq. Əgər bir yerə yazmasaq, olar 33 dənə hərf. Mən hələ bir yerə yazmışam ki, həm yer tutsun, həm də ki, teydat nəzərimə gəlir 32 görər. Əlbəttə, məsələn, o ərəbinin o zıları, tıları, zatları, onları biz yazmamışıq burada. Məsələn, 3 nöqtəsi burada yoxdur. Onları da izafə eləsək, fikrim 8 dənə hərfidir, onda da 40 dənə. Və onlar da istifadə olunmuş. Bunu da çünki latinə çevirəndə biz elə la muadil eləyirik. Elə farsıda da ki, məsələn, dəstəli tığla məmuru tu ki, bir tı oxunur da. Ərəbi kimi təfavüt yoxdur ki, bunların tələffüzündə. Ona görə biz elə burada onlardan feylən gözümüz ötmüş. Onları istəmirik feylən görək. Amma hop işlənə, ya kəlmə də ərəbidir, düz olsun ki, düz yazılsın. Və lazım olan yerdə düz ərəbi imla mühümmüdür. Mən bunu bir oxuyum, gedək qabağa. Bir dənə xop səsli A, ki əvvəldə gəlsə börkünə, qulağına deyil, olmasa ki, xop vəsətlərdə yapışıq ərəfinə. B, C, Ç, D, E. E də bu cürsüdür. Bir dənə yed üstündə bir həmzəsi var. İndi ala vəsətdə ola, əvvəldə ki, olsa bir əlifi var, olmasa da ki, cürs. Ə, əvvəldə olsa bu cürsüdür. Məmulən də buna bizim bir əlamətimiz yoxdur. Bir şeyə görsək əlaməti yoxdur, elə ə oxuyarıq. Ə. Və latində də bu halətdədir. Əgər bir kəlmənin vəsətində yaxında olsa, bu ə, bu h ilə, yapışıq h ilə yazılır ki, bunu da gərək havasımız olsun. F, G və Y, bu da Y-dır, amma o Y-dır ki, yumuşaq olubdur. Bu Y ilə fərqi var. Y oxunur bu. G, H, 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 I, I. İki dənə bizim imlamız ola bilər buna. O şey ki, rayicdir, mən altına xətt çəkirəm, budur. Amma bu da var, mən görmüşəm işlənir. Yığdı üstünə bir 10 tənvini qoyublar. Bunun bir yaxdılığı budur ki, siz elə keyboard ki, gündə işlədirik farsızlar, onunla da rahat yazmaq olar. Amma bu yoxdur, buna görə siz ayrı keyboard. İndi Android-suz, ya məsələn Windows-dasız, Linux-da da fikirəm var. Azərbaycan keyboard var, həm Latin həm ərəbis. İstəsəz nəsb eləyə bilərsin. Bunun, dedim, bir rahatçılığı budur ki, bunu elə feyli keyboardunun da yazmaq olar. Bir cəhətdən rahatdır. Vəl xob, o şey ki, mən görmüşəm, çox rahatçıdır, budur. Mən də bu slaydla ilə bu hərfdən istifadə eləmişəm. Əlbəttə, bəzən bu V halətində bir şey ki, bu üstə tərəfdə olar. Yəni, şayət siz axtarasız, beləsi də bir görəs. O, fərqi yoxdur, elə ikisi də bir idilə. Qalibin, məsələn, Wikipedia-ya baxsanız, fikirin bundan istifadə edin. Bəzi kitablara baxsanız, bu cürdür. Bəzisində baxsanız, bu cürdür. Hamısı bir şeydir. Bunlar hamısı biz attı. Dedim, əgər mənlik olsaydı, mən deyədim, bunu intiqab edəyək. Hətta mən geçən ilin namuzişində də əvvəl nüsxədə bundan istifadə eləmişəm. Bu da şayədə onda bir dəyişdir. Vəli bu, həman şeydir ki, rahat yazmaq olur. Orada da deyilibdir, rahat yazmaq olur, məziyyəti budur. Vəli keyboardlarda, Azərbaycan keyboardlarında bu var. Bunların hər ikisi var. Bu ikisi də istifadə oluna bilir. Bu fontu ki, mən işlətmişəm, bunda heç bu karakter yoxdur, düz göstərməyin. Buna görə mən məcburdum, fəqət bu haləti gətirəm. Üç haləti gətirib yazamadım. Amma məcmuda, dedim, mən olsaydım, deyədim bunu, bu tənvini izafə eləyək ki, rahat olsun, hər yerdə də işlətmək olur. Nəhayətən, hər mətnizdə olsa, xub, siz bir y üstündə bir tənvin, bizim türk mətnində tənvinimiz yoxdur ki, y üstündə tənvin çörün bu edin, ya budur çörün bu edin. Rahat təbdil olan bir şeydir. J, K, G, L, M, N, O. Bu da yenə bir ayrı halətdə var. Bəzən mən görürəm ki, bir ucusu yazılır. Mən özümdə hərdən xub şahid adətindən ucusu yazam. Vəli, tüm bu sakin V ilə ehtimalı və qarışa, bu elə tərcih budur ki, bir zəmmə qoyaq V ilə üstünə. Və yenə bu da ola biləndir. Və bu da ki, Ö deyib. Bu da əqləb elə mətnlərdə elə bunu görmüşəm. Düz deyib. P, R, S, Ş, T, U. Bu da elə sadə U deyib. V deyib yazılır. Bu ödü, üdü ki bu halətdədir, ü. Bunda bunun da yenə bir ayrı haləti var ki, vıdı altına bir bucu tənvin qoyulub. En tənvini qoyulubdur. Bu da yenə rahat yazılandır. Bu əlamət də var, əqləb fontlarda var, istifadə oluna bilər. Yenə şeydir. O şey ki,
rayizdir. Yəni, çox istifadə olunur budur. Amma bu bir isim mən olsam onu intiqab edirim. Bir də ki, bir mövzu var. Məsələn, siz fərz edin ki, qeydə qəslən bura. Qıssa. Bunu siz yazmasanız məmulu ya da yazsa, çün oxuyan bunu baxır, gör ki, A-la qutulub, pəs bilir ki, bu gərək I oxuna, I gərək oxunmaya. Onda fəqat imkanı var ki, bir. Burada da bir şey yoxdur. Biz gəlb bunu, əgər birdir, məsələn, və birdəri, onu gəlb müşəxxəs edir. Baxışda vəl da müşəxxəsdir. Baxış da I-dir da. Baxış da ola bilməz ki, düzdə əsli. Bəzən bunu da hətta mətnlərdə edə bilərlər əfrad, özlər istinbat eləsində, məmulu yığınında yazılsa, şahat müşkülü olmuyor. Veli kolla alıp dəqiq yazılsa ki, çok yaxdır orada. Necə ki, latinde de bağlan bulan çok farkı var birbirine. Bizim səssizliğin de içinde bir incelik ve qalınlık var. Ve o da budur. Bizim iki tane səssizimiz var. Q ile G. Bu farsıda tələffüz olan Q ile G'nin de farklıdır. Biz bunlar çok qəliz tələffüz edirik. Bunlar incədirlər. Mənisi bu da ki, özləyincə adlı, incə səsli kəlmələrdə bunlar fəqat görsənir. Yəni, bu ç, g oldu, həkmən ə, e, i, ö və ü var bunların içində. Yəni, əgər türkü kəlmədir, bu həkmən ç ilə g incə səsli kəlmələrdə vardırlar. Onda qalın səsli kəlmələrdə bizim bu varımızdır. Bir q var. Bir də ğ var. Ha, bir də x da var. X da əqləb. Ola, burada da ola bilər. İncənin də ola bilər. Qalində də əqləb qalində gəlir. Vəli, hop, o bunlara tay dəqiq də. Burada yoxdur. Burada müşəxxəs ki, q ilə g incələrdə gəlir. Q ilə ğ da qalınlarda gəlir. Bir dənə qaydamız var. Ki, məsələn, bu bahis olar ki, misal üçün, fərzən, bizim bir dənə pəsvəndimiz var. Lik. Ki, bunun sonra hala oxuyacaq. Buna görə danışacaq. Lik. Bu, hop, 4 haləti var. Bir dənə bir əkdir ki, 4 haləti var. Pəs bunu gərək biz bir dənə də təbdil edək ıa. Bunlar lıq. Lıq vəli bizim yoxumuzdur. Bizim lıq varımızdır. Ona görə bu çönəndə kı da çönər. Kı da olar dı. Çünki bu qalın səsdir. Bəd bir də lük var. Ki bu da olar nə mənə? Lüq. Məsələn, şişlik, narlıq, gözlük. Bəd, tozluq, məsələn. Fərqlidir. Ki ilə qıda görsünüz, dəyişilir. Bu bir dənə misalıdır buna görə ki, necə ola bilər. Bir dənə mövzu bu deyim. Bir dənə də bir ayrı qaydamız var, o da budur ki. Ki və qı əslidirlər. Bunlar fərq edilər. Yəni, bir əqləb qılar qıdırlar ki, qıya təbdil olub. Əqləb qaynlar da qıdırlar ki, təbdil olub qıya. Bunlar əgər iki səsli arasına düşsələr, ki ilə qı, təbdil olurlar qı ilə qıya. Məsələn, qaçacaqam. Olar qaçacaqam. İki səsliyin arasında olsa, ki, qıa təbdil olar, qıda qıa təbdil olar. Ki, qıa təbdil olar, qıda qıa təbdil olar. İki səsliyin arasında. Misalını da ola gördük da. Məsələn, ürək, im. Oldu ürəkim. Ki, o da yumuşanır olur o. Yi olur. Bundan bizə çəkin bir yana. Ya məsələn, qal, acaq, am. Olur nə mənə? Olur qala, cağam. Bu qı üçün iki səsliyin vəsətində də olur qı. Qalacağam. Bu da bunun qaydası. Bunların bəzi həmişə yumuşaq geyə təbdil olmaz. Bəziləri yumuşaq olur, bəziləri olmaz. Amma bunu bilirik ki, bu Q, iki səslinin vəsətində qıa hətmən çönər. Q da iki səslinin vəsətində hətmən qıa çönər ki, rahat oxunsun. Bəs bu da belə. Qalacaqam. Ya, məsələn, əgər gələcəkəm olsa, gələcəkəm demərik, gələcəyəm deyərik. O da yenə bir səssiz qıa təbdil olur. Yəni, bunu behtərdir ki, beləsi nəzər tutaq ki, bu qıa da təbdil ola bilər. İkisinə təbdil ola bilər. Bu da bəs incə və qalın səssizlər. Bunu da nəzərdə tutaq. Ona görə, məsələn, Lıq bizim yoxumuzdur. Lıqdır. Ya lük. Lük yoxumuzdur. Olmaz. İsə düz gəlməz. Əlbəttə var. Yenə istisnalar var. Bəzi yerdə, bəzi yerlərin adında, şəhrlərin adında. Qədim kəlmələrdə görürsünüz ki, məsələn, qıda işlənib incədir də
Daha olay istisnadır. Onlara bir şey demək olmaz. Şahat da düzü o dəyək biz indi görürük. Şahat dəyəşir. Hop. Bir tane il hicalının səsləri var. Ona görə bizim bir xas xasiyyətimiz var. Qalibdir. Üç tane səs var. Bir E səsi. Bu da mən latin əlamətdən yazım. Bir Ö səsi. Bir de O səsi. Bu üç tane səs məmulən və əqləb əvvəl hicad olunur. Yəni, ayrı yerdə işlənməzlə. Çox az, nüdrətən. Yəni, siz məsələn bu el. Məsələn, eşitdim. Eşitdim. Görürsünüz da, eşitdim biz yoxumuzdur. Əvvəl hecadadır. Ya məsələn, örgəşdim. Ö. Məsələn, ö, dalbadal olmaz. Fəqət əvvəldə varımızdır. Ya məsələn, oyandım. Oyandım. Bu da bu cüsüdür. Dalbadal o bizim ayrı hecalarda olmaz. Bu fəqət əvvəldə məmulən gələr. Ona görə bunlar həmişə elə bir dənə bir əlif inəndilər. Məmulən. Bu vəsətdə demirəm yoxdur. Ola bilər ha. Vəli çox, çox, çox nüdrətən var. Bunlar məmulən elə çeydilər. Əlbəttə, bəzi yerdə də bəzi ləhcələrdə məsələn, gedəcəyəm, görürsünüz, bunu tələffüz edirlər, gedəcəyəm, gedi, görürsünüz, iki dənədir, iki dənə ev var burada. Ya məsələn, bizim öz herisimizdə, məsələn, ineh, ineh əvəzinə ineh deyirlər. Bu vəsətdə bir dənə istisnadır, yəni bir dənə e səsi öyüdür. Amma o şey ki, bizim varımızdır, bunlar məmulən əvvəl hicadadırlar və ayrı hecalarda məmulən çox yuxarı ehtimalına sən gəlməzlər. İmkanı yoxdur, yəni təqribən gəlsin. Bəli, var, bəzi istisnalar da biləxərə olar. Bəs bunlar fəqət əvvəl ya ilk hecada. Bu üç dənəni biz fəqət əvvəl hecada görürük. 90% məvaqidə ilə beləsir. Əqləb məvariddə bu cürsüdür. Hop. Neçə dənə misal yazmaqdan neçə dənə örnə görək. O ki, ala sudi, ab, water. Bu, təbiyyətən yazılması da belədir. Su, əgər latin ilə yazsaq, su. Və əgər ərəb əlifbanı ilə yazsaq, olar bu, su. Cazibim, o, mən rəngini də bir çörüm. Yəqdənə bir fərqli olsun. Su, ab, ateş, ya ot. Ot da deyərlər, ot da deyərlər. Əgər ot, şey ki, biz məmulən özümüz deyək, ot, ucusu olar, ot. Bəli, ot da var. Od, fire, ot da, alo. Bad, ya yel. Bunu əgər latin əlifbanı yazsaq, budur, yel. Və əgər farsı ya ərəb əlifbanı yazsaq, budur, yel. Bunu da bizə verir, qoyun vazih yazım ki, oxunması rahat olsun. Yel, xak, ya topraq. O şey ki, biz yazırıq, torpaq da deyərlər. Amma topraq raizdir, çünki rınan pığın yerinin dəyişilməsi var. Məsələn, yapraq, ola yarpaq. Torpaq, ya topraq. İkisi də var. Bəs topraq, topraq və torpaq. Torpaq da hətta şahət bu biri deyə, o da ola bilər. Onda müşkülü yoxdur. Torpaq. Bəs iki kəlmə varımızdır buna. Torpaq, o da ki, çox deyilir. Yumuşaqdır da, deməsi də rahat. Çox xəşin də. Torpaq. Gel. Zıq. O şey ki, mən eşitmişəm zıq. Bəs zı, ı, ğı. Ğı da belə yazırıq. Zıq. Yazılanda da ki, belədir. Zıq, zıq, gel, mad və istəxr, ya göl, bu göldir, necə şah gölü, el gölü, göl, puldur ingilisi də da. Yazılanda da budur, göl, pəs, bu ki, dörd dənə o, ənasür ərbə. Ab, bad, xaç, ateş, su, yel, od, topraq, zıq və göl.
beləsi olur. Neçə dənə yazıdan misalıdır, örnəkdir ki, baxaq görək necə yaza bilir, necə oxuya bilir. Mən ikisindən də misal vurdum ki, rahat olasınız, istəsəz hansından istifadə edin. Tün türkünün tebuyan əlifbası, tebuyan əlifbası bir cür cürlənib ki, necə yazılı ilə ocuda oxunur, bunları bir-birinə çövürmək və təbdil eləmək da o qədər çətin iş deyil. Ona görə bu da rahat ola bilər. Bir eləyə bilər, indi bir bərnamə yazsın. Yəni, türki ki, farsı ərəbi əlifbadan istifadə edib, onu alsın, çövürsün eləsin latin əlifbanı. Rahatdır, yəni bu iş olandır. O qədər çox daşıq bir iş deyil. Bu pəs bizim necə yazılıb pozulmaq alətlərimiz. Səssiz hərflərimizi gördük necədir, imi. 4 dənə bizim səssiz hərfimiz var. Əlbəttə dedim o ərəbinin o s-ları, t-ları, z-ları, bunlar izafədə 8 dənə fikir mülə vardır. Xob, onda olur 24 əvəzində olacaq necə? 32 dənə olur. O, bizim 8-9 dənədəki ayrı şeylə izafələşik səssiz ləcətlər bu nəhayətən olur. Bir dənə 40 hərfi ya 32 hərfi bu halətdə ki, bu halətdə də tabi ki, biz götürsək olar neçə 41 hərf. 41 hərf. Əzən çox ola bilir. Əlbəttə bu ərəbi əlifbanındır. Siz əgər latin əlifbanına istifadə edəsəz, bu olacaq 33 dənə. 33 dənə bizim hərfimiz var. Və gördük da ki, necə q-la, g-la, d-la, g necə incə qalın səslərinin tərkib olur. E, ö və o da gördük ki, necə fəqət əvvəli hicadı var. Isə misal gördük və 3 dənə 6 dənə kəlməndəki məruf kəlmədilər. Yazdıq da gördük ki, necə yazılıb və oxuna bilər. Biz indi amadıyıq. Nə mənə ki, lazımdır var ki, əsli bəhsə varid olaq, başlayaq o geçməyi. İndi də yazını, pozunu, hər şey bilirik. Və təbiətən təmrin də lazımdır. Gözdə gerək adət eləyə ki, sürətini oxuya. Və bunların səyləyəcəklər ikisindən də olsun. Yəni, həm fars ərəbi əlifbadan istifadə eləyək, həm latin əlifbadan istifadə eləyək. Ola bilər. Hər hansısını ilə istəsək eləyə bilir, istifadə eləyək. Gələn cələsə zəmirlərlə, yavaş-yavaş feillərlə, ayrı məvaridlə gedəcək qabağa.